bugünkü zəfər paradında Şuşaya sancılan bayrağı meydana gətirəcək şəxsin kimliyi məlum olub. Biqaz xəbər verir ki, bunu paradın senari müəllifi və aparıcısı, əməkdar incəsənət xadimi, prezidentin fərdi təqaüdçüsü Polkovnik Abdullah Qurbani Modern Aza müsahibəsi zamanı bildirib. Bayrağı meydana Şuşanın alınmasında, hərbi əməliyyatların keçirilməsində müstəsna xidmətləri olan möhtərəm prezidentimizin sərəncamı ilə general-mayor ali hərbi rütbəsinə layiq görülən Qarabağ xanlığının Şuşa qalasının əsasını qoyan Pənahəli xan Cavanşirin nəslindən olan və Şuşa azad olunandan sonra ilk komendant Zaur Məmmədov gətirəcək. Abdullah Qurbani qeyd edib.